Salam dəyərli əziz izləyicilərimiz. Bu günlər Binə qəsəbəsində Sabxoz arası 84 nömrəli bağça yolundan asfalt yoldan 200 metr, 300 metr məsafədə olan sizin üçün kürsülü, hündür, qəşəng bir dənə 3 otaqlı evin təqdimatını aparacağam. Dəyərli izləyicilərimiz, evimiz qəşəng hündürdür. Evin bu yan tərəfindən də keçmək olur. Bizim padvalımız. Hər otağa da xodu var, dəyərli dostlar. Həyətdə də ki, maşın rahatçılıqla daxil olunur. Oturmaq üçün əlavə yerimiz var. Kombi sistemimizin xəttlərinə kimi çəkilibdir. Qaz, işıq, suyumuz təbii ki, artizan suyudur. 24 saat suyumuz var. Dəyərli izləyicilərimiz. Keçirik. Evin içi ilə sizi tanış edəcəm. Evimiz koridor proyektidir. Gördüyünüz kimi qəşəng koridoru. Girişdə sağ tərəfdə bizim bir dənə geniş mətbəxdir dəyərli izləyicilərimiz. Mətbəximiz də otaq sayılır, qəşəng gül kimi. Burada bizim qonaq otağımızdır, əziz izləyicilərimiz. Qiyməti də münasib qiymətə deyilir. Spotlarına kimi hamısı taxılıbdır. Dörd tərəfi cüt daşla tikilmiş evdir dəyərli izləyicilərimiz. Burada bir dənə yataq otağı və ikinci yataq otağı. Burada bizim sanitar və sanuzel qovşağıdır. Aksesuarları ev yiyəsi tərəfindən qoyulacaq. Dəyərli izləyicilərimiz, evimizin qiyməti 48 min manata deyilir. İnşallah gəldiyinizdə real alıcı ilə danışıb razılaşma olar. Allah alanda satanda xeyir versin. Sağ olun, var olun.